Salam, hər vaxtınız xeyir. Deməli, sınaq 7-dən sualların izahına baxırıq. 13-14-cü suala ilk olaraq baxacağıq. Deməli, 13 dənə verib bizə. Ozonlaşma reaksiyası zamanı, bizim kalkulyatoru tapaq. Ozonlaşma reaksiyası zamanı T1 anında oksijen müəyyən miqdarı sərf olmuşdur. Sonra isə qalan qaz qarşının artıq miqdarda gömüş üzərindən keçirdiyimiz zaman qarşının həcmincə 40% reaksiya daxil olur. Oksijenin həcmincə neçə faizin ozonlaşdığını hesabla. Deməli, oksijen ozonlaşma reaksiyasına daxil olub bu şəkildə. Biz görürük ki, oksijenin N-M molu reaksiya girib, N çıx M molu və bu zaman S mol oksijena ozon əmələ gəlib. Üstdən 2 əmələ gələr. Burada S bərabərdir. 2N çıx 2M bölünsün 3. Və bir də ki, əmələ gələn qaz qarışığı, hansı ki, əmələ gələn qaz qarışığının içində M mol oksigen var, S mol da ozon var. Bu qarışığı gümüş üzərindən, artıq miqdarda gümüş üzərindən keçirdi. O deməkdir ki, burada nə qədər ozon var, hamısı gümüşlə reaksiyaya girəcək. Və deyir ki, gümüş üzərindən keçirdiyimiz zaman qarışığın həcmincə 40% reaksiya daxil olur. Deməli, bu son qarışığın içində ozon 40%-dir, S mol 40%-dir, oksigen də onda M mol da 60% olacaq. Bunda xisarapasa 2-3 qalır, S bərabər olur, deməli 2M bölünsün 3-ə. Bu qiymətlərin bərabərliyindən istifadə edir. S-nin S-yə bərabərliyin yazası olsaq, 2M bölünsün 3 bərabərdir, 2M bölünsün 3. Bunlar getsələr, deməli, 2N bərabər olacaq 4M, N də bərabərdir 2M. Və oksigen nə qədər reaksiyaya girmişdi? N çıx M. N 2N-dir, 2M-dir. Bunun M-i reaksiyaya giribsə, M-i də artıq qalıb. Deməli, bu reaksiyaya girib 50%. 50% reaksiyaya girib 50% artıq qalıb. Neçə faiz ozonlaşıb? 50% D variantı olacaq. Sonra 14-cü sual deyir, X etil, Y izopropildir. Deməli, X etildir. Bura yazaq. Y-də izopropildir. Belə bir şəkil qoyaq. Və alınan üzvü maddə molekulə ən uzun zəncirdə 12 karbon var. 12 karbon varsa, alınan üzvü maddə Wurz reaksiyasıdır. Da baxın, buradan 2 karbon uzanır zəncir. Buradan da 2 karbon uzanır. Amma Buradan, baxın, əsas zəncirdə şaxə var deyə, karbon zənciri belə olacaq və bu Z deyə uzanacaq. Əgər əsas zəncirdə 12 karbon varsa, deməli bu Z-in uzunluğu neçə karbondur? Çünki Z-də xlor olmalıdır. Bəli, Z-də xlor var. Burada xlor, halogen var. Neçəsə karbon var, bir də halogen var. 1, 1, 2, 3... Belə uzandı və 12 karbon əsas zəncirdə varsa, deməli, bura xlora qədər 6 karbon olmalıdır. Deməli, X-də da daha 3 karbon var. Yəni, belə bir şey alınacaq ki, 1, 2, 1, 2, 3, 4, 5. Baxın, bizim bu radikalımız və yaxud bunu bütünlükdə deyək, bu şəkildədir. Baxın, bu şəkildədir. Z deməli. Propil xloriddir. Propil xloridin də natriumla reaksiyasından nə alınacaq? Təbii ki də heksan alınacaq. Yəni, 2 qat artacaq. O da D variantıdır. Sonra 17-18 nədir? Birinci qabın kütləcə 25%-ni boşaldıb, sonra ikinci qabdan 40 milli maddə əlavə edildi, yeni alınan məhlulun faizi 2Y olub. Burada 40 qram Y faizli məhlul var. Bunun 25%-i, 40-ın 25%-i 10 qramdır. Bunun 10 qramını boşaltsaq, burada 30 qram Y faizli məhlul qalar, faiz dəyişmir. Və ikinci qabdan 40 milli məhlul, hansı ki bunun sıxlığı 0,85-dir, bunu kütləyə çevirsək, 40 vurulsun, 0,85, 34 qram demək ki, saf etil spirti bu qaba əlavə olundu. Deməli, mənim ilkin məhlulum 30 qram Y faizli idi. Hansı ki, burada var 0,3 Y spirt. Bura götürüb
34 qram da spirt əlavə elədi. Onda bu həll olan maddənin kütləsi bu qədər. Məhlulun kütləsi 30 qram var idi. 34 qram da əlavə olundu. Bu da məhlulun kütləsi. Və vururuq 100-ə bərabər olunur deyir 2Y-ə. Bunu hesablasaq, sadələşdirib hesablayaq. Bununla bu getsə burada 50 qalır. Bura 64-dür aşağı. 30 plus 30, 64-dür. İxtisar getsə, 50 ilə 64-dür biz neçə yaxsaraq? 2-yə 25, burada da 32. Onda 25 bura vurulacaq. 25 vurulsun 0, 10, 3, 7, 7, 10, 5, y-yik. Plus 25 vur 34, 850. Bərabərdir 32 y-yikə. Deməli, burada qalır 24,5 y-yik. Burada qalır 850. Y-də bərabər olur. 850 bel 30, yox, 24,5. Bu da eləyir, təqribən 34,7 faizli məhlul. Yəni, baxaq, bəli, A variantı olacaq. 18. Asetlin etilənə hidrogenləşmə reaksiyonu istilik effektini hesablayın deyir və yanma istiliklərini verib. Yanma istiliklərini veribsə, gərək yanma reaksiyaları yazılar. 2mol C2H2 plus. Bunu əzbər bilirəm, dörcə, nə qədər asetlin yandırarlar. 4CO2 plus. 2H2O. Əgər bu reaksiyon yanma istiliyi 1300-dürsə, demək istilik effekti 2600 olacaq. Çünki 2mol asetlin yandırır. Etilən yanması C2H4 plus O2. Bura 3 olmalıdır, bəli. Deməli, 2CO2 plus 2H2O. Karbohidrogen yanmalarını rahat təmsallaşdırmaq üçün sizə birdən yollayım. Karbonu olduğu qədər götürün. Hidrogeni isə 4-ə bölün. Neçə elədi? Bax, 2 bu. Hidrogen sayı 4-dür. 4-ə bölündə 1. Toxlayanda 3 eləyir. Demə, bura 3 düşəcək. İstənilən karbohidrogenə dediyimi tətbiq edin, düz olacaq. Şübhəsiz. Bəli. Deməli, burada nə edir? Bunda reaksiyon istilik effekti 1250-dir. Olduğu kimi qaldı. Sonra bir də hidrogenin yanması var. Hidrogen 2H2 plus O2 deyə yanır. 2H2O yaranır. İstilik, yanma istilik 290-sı istilik effekti 2 qatı 580 olacaq. Bəli, bunlar müsbət verməli idi yəqin ki. Asetlin hidrogenləşmə reaksiyonu. Asetlin hidrogenləşmə C2H2 plus H2 etilənə hidrogen. C2H4. Yəni, bu üç reaksiyadan bu şərtdə bu reaksiyaya gəlməyə çalışmalıyıq. Deməli, nəyə istəyirsiniz? Başlayın. Görürük, asetlin hidrogenləşmə reaksiyasında asetlin ilkin tərəfdədir və 1 moldur. Etilin məhsulda olmalıdır. Onda asetlin reaksiyasını 2-yə bölə bilərəm. Bəli, 2-yə bölürəm. C2H2 plus 2,5O2. 2CO2 plus H2O və 1300. Etilin məhsulda olması üçün bunu məhsul tərsi çevirirəm. Deməli, bu da olur. C2H4 burada, 3O2 burada, mənfi 1250. Əvvəllə isə 2CO2, 2H2O qalır. Və su reaksiyasında bir dənə nəyə baxıram? Su nə üçün mənə lazımdır? Oksigenləri, hidrogenləri neynəməyəm? Tamamlamağa və hidrogen görən 1 moldur. Deməli, bu reaksiyonu da yarıya gətirirəm. H2 plus 10.5 O2 1 mol su və 290. Və 3 reaksiyonu tərəf-tərəfə toplayanda nəyə fikir verirəm? Görürəm ki, 2CO2, 2CO2 ilə getdi. Sonra, oksigen sağ tərəfdə 2.5, o da 0.5, 3 var. Solda da 3 birbaşa var. Bu 3 bunların ikisini apardı. Sağda 2 su var. Solda daha doğrusu. Sağda 1 və 3-cü reaksiyalarda olmaqla 2 su var. Bu da getdi. Reaksiyada nə qaldı? C2H2 plus 1 dənə H2. C2H4. Və bu istilikləri toplayıram. 1300 plus 290. Bunlar müsbət olanlar idi. Çıx 1250. Bu da edici 340 müsbətindən özdə C variantı olacaq. Sonra 19. Metan və propan qarşıqına olan hibrid orbital sayını hesablayın. Metan və propan qarşıqı. Bəli, yanma istiliyi 890, 2600, nə bilim nə. Metanın yanma istiliyi 890-dır. 1 mol onsda yanır da metan. Propan da C3H8 şəkilində 2660.
Deməli A mol bu olsun, B mol bu olsun. Bunu 890 A verəcək. Bu 2666 A verəcək, B verəcək. Bunların cəmi A plus B 0,375-dir. Bunların da cəmi 890 A plus 2666 B-də 500-505-75. Yuxarını bir dənə 89-a vururam. Darsa 890-a vururam. 890 A plus 890 B. Bərabərdir. Bu 375 vur 890. Bu da eləyir 300-300-375. Yuxarıdan aşağını çıxıram. Burada 222 qalır. Burada da 26-6, bəndə 6, çıx 890, 1776, B. B də bərabərdir. Təqrib, yox, elə 0,125-ə. 0,125-ə. A da bərabər olacaq onda. Bundan da 0,375-ə. 0,25. Deməli, mənim varımdır. Bu qədər mol propanım. 0,25 molda metanım. Propanın 1 molunda 3 mol, 3 vuron 4, 12 mol hibrid orbital var. %25 molunda 12 var olsun, 0,125, 1,5 mol. Metanın 1 molunda 4 mol var, 0,125-də 1 mol olacaq. Bunlar da 2,5 mol olacaq. Yəni 2,5 NA A variantı olacaq. Sonra 21, 22, 23. Bəli, 21 deyir. Verilmiş reaksiya üzrə tarazlıq yarandıqdan sonra edilən hansı təsirlər nəticəsində maddələrin qatlığı qrafikdə kimi dəyişir? Qrafikdə nə görürəm? Azot artıb, oksigen artıb, NO azalıb. Demək, reaksiya sola yönəlib. Bu reaksiya minus 2-dür. Bu tərəf plus 2 olacaq. Baxın, maddə əlavə olunma, maddə çıxarılmalar heç biri olmayacaq. Çünki siz maddə əlavə eləsəz, həmin maddə kəskin artmalı idi. Amma burada mən kəskin artma görmürəm. Maddə çıxarsaz, həmin maddə kəskin azalmalıdır. Bu da görünmür qrafikdən. Baxın. Fərqi yoxdur da NO, oksigen heç biri. Təzyiq. Qapalı qabda. Təzyiq qatılıqla düz asılır. Yəni siz təzyiqi artırmaq, o demək ki, həcmi azaldırsınız. Həcmi azaldığında hər bir maddənin reaksiyanın istiqamətinə asılı olmayaraq hər bir maddənin qatlığı imkanda kəskin artır, sonra istiqamətə görə bir miqdar azalmalar və artımlar olur. Yəni, burada yenə də kəskin artırma görmürəm. Təzyiq azalma odur ki, həcmi artırırıq. Həcmi artanda kəskin miqdarda hər birinin qatlığı azalmalı idi. Belə bir şey də görmürəm. Hə, temperatura qalır ümid. Reaksiya sola yönəlmək üçün temperatura azaldılmalıdır. Deməli, yalnız, yalnız 6 C variantı olacaq. İkinci suala baxıram. ABC 2A plus B 2C reaksiyası. Baxın, ilkin qatılıqları nədir bunun? B-nin T1 anda qatılığı 2-dir. Aynan C isə 4-4-dür. Qatılıqdır da. Yox, moldur. Qabın həcmi 2 litrdir. Onda bunların hər birini 2-yə bölürəm. Bu olur 2, bu olur 1, bu da olur 2. Deməli, K nəyə bərabər olur? K bərabər olur 2-nin kvadratı bölünsün, 2-nin kvadratı vursun 1. O da eləyir 1/1. K 1-dir. İndi götürüb bura nə qədərsə yenə mola qayıdıram. Çünki məcburam mola qayıtmağa. Qrafik mol üzərindən. Axırda həcmə yenə bölərəm. Bunları bir dənə silək. Bəli, sonra götürüb bura nə qədərsə B əlavə olunub, fikir verin. C gəlib 6 olub, A gəlib, A-nı burada düz çəkməyib. Amma əgər C 4-dən 6-ya qalxıb, 2 yaranıbsa, A-da 2 sərf olunacaq. Çünki bunların əmsal nisbəti eynidir. A-nın tarazlığı 2 olacaq. B-ni bilmirik, nədir? B-ni Y veribdir. Nə qədər sərf olunub. Bunun yəqin ki, 2 sərf olunacaq, amma bunun X də əlavə olunanı var. Da, o bizə... Burada götürüb x plus y yazmırıq. X minus 2 yazmırıq. Eləcə y yazırıq. Çünki onun gəlib, baxın, tarazlığı y olub. Və bizə lazımdır ki, onu y-i tapaq. Bunun qabın yenə həcminə bölürük. Qabın həcmi dəyişməyib. İndi bu qabın həcmi dəyişmədən, hə, B əlavə eləyib də, bəli, B əlavə eləyib.
Bura 1, bura y bölü 2, bura 3. K 1-dir. K-nın qiyməti dəyişmir. 1 bərabərdir. 3-ün kvadratı bölünsün. 1 vurulsun y bölü 2. Deməli, bu da 3 üçün 9, y 18 eləyəcək. Demək, y 18-dir C variant. Dedi 22, sonra 23. Bərabər mol miqdarında bunu silək. Bərabər mol miqdarında götürmüş eyni sayda karbona malik aldehid ilə alkadiyen qarışığı yandırırlar. Aldehid, SNH-gen. Oh, oksijen var mı? Hə, oksijen var. Məcbur oksijen yazacaq. Deməli, N CO2, N də su, N 2N, 3N, 3N-dən 1 çıxdıq, böldü 2-yə, 1,5N, çıxdı 0,5. Alkin də onsuz, alkin əmsal da belə olmalıdır elə. 1,5N çıxdı 0,5, O2, N CO2 plus NH2. Və bu qarışıq neçəm oldu bilmirik də, mən. Deməli, buradan... Reaksiyada bunlar bərabər moldadır. Çox gözəl. Görürük ki, iki reaksiyada da 1 moldur. Yəni, cəmi 1 mol bu, 1 mol bu. 2 mol bu qarışığı götürəndə bu reaksiyaya sərf olunur. Mən ən yaxşısı elə 1 mol kimi yanaşımda. Niyə 2 mol deyirəm ki? İkisi də eyni cür yanmıyor. Bir reaksiya üzərindən baxa bilərim. O topluda varı. Propil, izopropil, spirti qarışığı. Yəni, bir dənə reaksiya yazırıq. İki dənə reaksiya heç yazmağa ehtiyac yoxdur. Yəni, mən təsəvvür edirəm ki, bu ikisi eyni cür yanırlar da. Məsələ, onların MR-lərinə gəlib çıxmadığı üçün, MR-lərinə mol söhbəti olduğu üçün. Ona görə bir reaksiya üzərindən baxa bilərəm. Fərz edirəm, ikisi bir yerdə bir mol qarışıq olanda, baxın, bir bu reaksiya üzərindən işləyəcəm. Fərqi yoxdur bu, yoxsa bu. Onsa mollar lazımdır mənə. Oksijen kütləsi... Onsuz da ki, oksijen eyni molda sərf olunur, eyni kütləli olacaq. 32-yə vursaq, 48N, minus 16. Əmələ gələn, bu, bəli, 48N, minus 16 və əmələ gələn karbon qazda N moldu 44N qramdır. Və mən bilmirəm bu qarışıq ikisi bir yerdə neçə moldu, A mol deyirəm. A mol qarışıqda 48N, minus 16 A qram oksigen və 44N A qramda karbon qazı sərf olunacaq. Və bizə deyir ki, əmələ gələn karbon qazı ilə əmələ gələn CO2 hər ikisi 44 qramdır. Eləmi? Onda biz bunları bir-birinə bərabərliyin yaza bilərik. 48N minus 16 vurulsun A bərabərdir 44 N A. A-lar getdi mi? 4, 16 o tərəf sağa keçsə, 44-sə, 4N bərabərdir 16, N də bərabərdir 4. N-in 4 qiymətini tapdıq. Onda biz burada neyinəyə bilərik? Məsələn, bu 44NA 44 qrama bərabərdir də, düzdürmü? 44, yox. Hə, amol demişik. 44NA 44 qrama bərabərdirsə, N-i də 4 tapmışıq. 44, vurulsun 4, vurulsun A molu, yəni A molunun yanmasından 44 qram alınır, bu düzgündür. Getdilər, A bərabərdə 0,125 mol. Deməli, bu qarışı, A da mən qarışığım moluna demişdim, ikisi birinə, bir yerdə. İkisi bir yerdə 0,125 moldur və bərabər mol miqdar dediyi üçün, deməli, bunun 125 molu aldehiddir, 125 molu da alkindir. İlkin qarşıda aldeydi, gümüş gücü reaksiyaya daxil etsin. Amma neçə qram gümüş çökər? 1 mol aldeyddən 2 mol gümüş çökürdü. 0,125 moldan da 0,25 mol gümüş çökər. 0,25-i də vuracam 108-ə. Bu da eləyər 27 qram gümüş çökər. 27 qram çöküntü A variantı olacaq. Riyazi ağırlığı çoxdur məsələlərin. Belə deyim də, kimyadan daha çox riyazi ağırlıqdır. Bəli, 26-cı sual. 2-5 mol nisbətinə götürmüş mis 2 oksid və kalsium oksid. Bəli, bu tiplərdən əvvəldə də biz görmüşük. Mis plus CO. 2-5 mol, 2 bura, 2 bura, 2 bura, 2 bura qoy qalsın. Bir dənə kalsium oksid reaksiyasını da yazaq, bir dənə əmsallaşdıraq. Sonra 5 qatını götürərik. Görək nə göstərəcək. Deməli, bura 3 düşür. Sonra 5 götürsə, 5, 15, 5. 5.
Hə, artım azalma söhbəti var. Baxın, bərk maddənin kütləsi 0,6 qram artıb. Normalda bu mis 2 oksid 160 qramdır, daha 2 moldudur. 128. Burada 32 qram azalma var. İndi 5 qram, bu 56-dır. 5-ə vursaq 56 vur 5 280. Kalsium karbid 64-dür. 5-ə vursaq 320. 320 çıx 280. Burada 40 qram artım. Ümumilikdə götürəndə isə ikisi bir yerdədir. 32 qram azalma, 40 qram artım, 8 qram artım olur. Hə. Və karbon qazının kütləsi nədir? Neçə milli CO yaranar soruşur. 8 qram artım olanda kalsium oksidin karbonla reaksiyasından 5 vur 22.4 litr qaz ayrılır. Amma burada M-dən 0.6, M plus 0.6-ya gəliş var. Deməli 0.6 qram artım var. 0.6 qram artımda da x litr CO alınar. Deməli 5 vurulsun 22.4. O da vurulsun 0.6 bölünsün 8. Bu da eləyir 8.4 litr. Hə, yəni 1000-ə vursaq, burada milli ilə var cavab. 1000-ə vursaq 8400 elədi. 8400 yoxdur. Nəyisə hesabladıq ki, bir dəqiqə. 5 vur 22.4. O da vurulsun 0.4. O da bölünsün 8. 8.4. O da eləyər. Yəni hesab səhvi var ki, burada 8 qram artım var da. 40-dan 37 çıxsam 8 qram artım eləyir. 80 qram deyil ki. 160, 132 qram azalma. 3 milli CO yaranar. Karbonla reaksiyasından. Deməli 8 bunun verdiyindən MM 0.6. Mhm. 320-dən biz 280-i gəlirik. 40 qram artım var. Bəli. Orada da 32 qram azalma var. Deməli, ümumilikdə 8 qram artım var. Mən yəni nəyisə səhv hesablayıram ki, 1-ə 1 də yazsaq, 16 burada 1-ə 1 yazsaq əgər deməli, buradan 16 qram azalma olur. 1-ə 1 yazsaq buradan, 1-ə 1 yazsaq 24 24 çıx 16 8 azalma olur. İndi 2-yə 5 bu 32-dir. 8 5-in 40-dır. Yəni hesabda düzgündür. Bu bəlkə də nəyisə gözdən qaçırıram. Bu videonun vaxtını çox uzatmamaq üçün özünüz də bir dənə hesablara baxarsınız. Yəni səhv olunan ola bilər nəsə hesab səhv olur. Yoxsa ki yolu tam-tamına belə olacaq bunun. Sonra neçə var? 27 var. Deyir 90 qram M aldeidi oksidləşdirilir. 90 qram M aldeidi oksidləşdirilir və alınan turşu 2 qaba bərabər şeydə doldu. İkinci qaba iflləşmə reaksiyası üçün sıxlığı bu qədər alınır. Bunu kütləyə gətirək. 0,8 vur 25. Bu eləyir 20 qram metanol. 20 qram metanol hansısa bilmədiyimiz bir turşu. RCOH plus metilspirti CH2OH. Deməli, bu 20 qramı bunun M qramı ilə reaksiya girib. 32 qramda bunu biz bilməyəcəyik də nə qədərdir. Eləmə, MR deyək də, M deyək, böyük M deyək. Sıxlığı. Bəlkə biz bunu molla tapaq. Bəli, molla tapaq. İki məhsul olmasın. Deməli, bura 1 mol, bura x mol. 20 böl 32 də eləyir. X bərabərdə 0,625 mol. Və deməli, turşular eyni kütlədədirsə, bura 0,625 moldursa, burada 0,625 moldur. Və bunlar M qram aldeiddən əmələ gəliblər. Yəni, aldeidin molu isə bunların cəminə bərabərdir. Vur 2.
Deməli aldı idim 90 qramı, 1,125 qram aldı idi 90 qramdır. 1 mol doymuş aldı idi. Hə, burada məsələ nədir? Aldı idi deyir. Turşu deyir, amma aldehit doymuşdu, doymamışdı, aromatikdi. Turşu nədir? Heç bir şey demir. Yəni ümumiyyətlə götürəndə sualın şərti səhvdir deyə bilərik. Çünki mən bura nə yazacağam? Aldehit molekulunda neçə qeyri polyar? Yəni aldehit doymuş olsa, hə 14+16 yazarıq. Çox böyük ehtimal doymuş aldehit verilib. Amma bu doymamış olma ehtimalı var. Bunun aromatik aldehit olma ehtimalı var. Yəni nə bilim o qədər aldehitlər var. Ona görə də belə məsələlərdə biraz diqqətli olmaq lazımdır. Xüsusən şərti yazan müəllif. Bölünsün, N bərabərdir 4 olacaq. M almaq neçə qeyri polyar rabitə var? Qeyri polyar rabitə 4 karbonu olan aldehidin 3 dənə qeyri polyar kovalent rabitəsi olacaq. Varmı 3 bəndəsi variantı olacaq. 27 və bu 27 idi. 29 verilib. Yox. Deyəndə sınav 7-də. 3 saniyə. Mənlər nə atmışdı? Çünki mən 39 yazmalıydım. Deməli, bəli, 39-29 yazılmayıb. 39. Həcmi 1 litr olan qapalı qabda 2 mol hidrogen. N2+3H reaksiyası olacaq. Böyük ehtimalı 2NH. 2 mol hidrogen, 4 mol azot, 2 mol da amonyaka, hər şey verib. Bir müddət sonra taraziyanın və tarazlıqın qiyməti 1-ə bərabər olunur. Hə, ümumiyyətlə, reaksiyanın tarazlığa çatması üçün müəyyən qədər sərf olma əmələ gəlmələri olmalıdır. Adətən, əgər burada amonyaka verməsəydi, biz deyərdik ki, reaksiya sağa yönələcək ilk başda, çünki amonyaka heç yoxdur. Və bu zaman N2H2 azalacaq, NH3 artacaqdır. Amma ilkin maddədən reaksiya girən həm məhsula, həm də ilkin maddədən veribsə, onda istiqaməti biz bilə bilmərik. Reaksiya burada tarazlığa çatmaq üçün sabitin qiymətinə asılı olaraq və ilkin miqdarlardan asılı olaraq sağa da yönələ bilər, sola da yönələ bilər. İndi mən bunu necə biləcəm? İlkin miqdarlara görə bir dənə sabit tapacam. 2-nin kvadratı bölünsün, 2-nin kubu vurulsun, 4. Və burada nə görürüm? Görürüm ki, 1 böl, 2 vur, 1 böl 8. Yəni, sabitin qiyməti burada alınır 0,125. Amma əslində isə bu reaksiya sabiti 1-ə olanda, K1-ə olanda sabit tarazlığa çatır. Mənim aldığım sabit isə 1-dən çox-çox kiçikdir. 1-dən ümumiyyətlə çox-çox demirəm, kiçikdir. Amma bu şərtlərdə reaksiya tarazlıqda deyil təbii ki. Yəni, bu ilkin miqdarlarda onsuz da tarazlıqda deyil, bunu bilirik. Amma hansı istiqamətə yönəlsə, reaksiya hansı istiqamətə daha çox yönəlsə tarazlıq yaranır. Cavabın 1 alınması üçün sürət artmalı, məxrəc azalmalıdır. Bunun üçün də reaksiya sağa yönəlməlidir. Demək, reaksiya sağa yönələcək. Buradan aldığımız nəticə reaksiya sağa yönəlməlidir. Reaksiya məhsullara bəli yönəlir. Azot molekulların sayı xeyir, azalır, çünki azot sərf olunur. Ümumi molekul sayı azalıb artıb bunu necə bilirik? İlkin tərəfdə 4 mol var, məhsul tərəfdə 2 mol var. Reaksiya hansı tərəfə yönəlirsə, ona görə qərar verir. Biz görürük ki, molekulun sayı azaldığı istiqamətdə, yəni amonyak istiqamətdə yönəlib reaksiya, demək azalma olacaq. Atom sayı dəyişmir, yəni bu reaksiyadır, reaksiyanı biz əmsallaşdırırıq. Niyə atom sayı sabit qalır? Reaksiya istiqamətində asılı olmayaraq. Reaksiya reagentlərin, reagent ilkin maddədir, xeyir, qabda təzyiq azalmışdır. Mol sayı əgər azalırsa, sabit həcmli qabda, bəli, təzyiq də azalacaq, bu doğrudur. 1, 3, 6 doğru cavablar olacaq A variantı. Deməli, bu sınaqdan suallar bitdi. Modellər var. Mən modelləri bura atmışdım deyəsən. Bu, yox, bu deyil. Model. Bu, neçənci ilin modelidir? Bu, neçənci ilin modelidir? Deyək. Adını oxumaq da olmur. Bu, 2024-dür. 2024-dür. Bu da yazıq da burada denən. 2024-ün birinci qrupundan da sual vardı. 13 və 25. Deməli, tam termiki parçalanan maddənin kütlə. Magnezium oksid və karbon dioksid alınıbsa, magnezium karbonat parçalanıb demək ki. Magnezium oksid və CO2 alınıb. M qram budur, M çıx 1-dir. Bu, 24-dür. M çıx 1 ola bilməz axı. 44-dür.
Bu böyük ehtimal plus birdir. Çünki ola bilməz ki, karbon qazından az alınsın. Burada da baxırıq. 20 artım var. Burada 1 artım var. Parçalanan maddənin kütləsi. Bu 84'tür. Burada x deyək. Deməli 1 artımda x qram parçalanır. 20 artımda 84. 84'ü 20'ye böləcəm də. 84 bölünsün 20. Bu eləyir 4 onda 2. Yox. Onda nəsə burada fərqli bir şey var. Əgər 4 onda 2 alınmırsa, bəlkə də bu 10'dur. Bəlkə də 10'dur. Ola bilsin. İndi bunun əsli məndə yoxdur. Çünki bunun sonu düşməyib. Hani 13. Bəli. Böyük ehtimal dediyim şəkildə olacaq. Yəni yolu budur yəni. Burada sadəcə bu sualın qalan hissəsini düşməmə ehtimalı var. Ona görə. Bəli, bax, hərfə fikir verin buradan. Yəni bu neydə hələ orada yer var. Forması bu şəkildə olacaq. Yəni orada çətin bir şey yoxdur. Deməli x qram 20% duz məhlulu buxarlandırılır və KH-ın qiyməti 400 qram bölü litr olan duzun doymuş məhlulu alınır. Alınan məhlulda 250 qram su var. X hesablayın. Tamam. X hesablayaq. Əgər su buxarlandırılırsa və doymuş məhlula gəlirsə, burada olan duzun kütləsi sabitdir. 0.2x. Su olub 0.8x olub. Bunun da nə qədərisə belə deyək, buxarlanıb 250 qram su qalıb. Deməli, bu doymuş məhlulumda nə var? Onda 2x duz var, 250 qram su var və KH-da 400-dür. Mən burada x-in nə olduğunu tapa bilərəm. Deməli, KH nədir? 400 bərabərdir. Doymuş məhlulda biz neynirdik? Maddə böl su nisbətin, KH böl 1000 nisbətinə yaza bilirdik. KH böl 1000 bərabərdir. Maddə 0,2x bölünsün 250. 4 dəfə, 100 dəfə, 500 mi edir? Hadi, deyəsən 500 edir. 100 bölünsün 0,2. Bəli, 500, x 500 qram. Hesablara özünüzdə bir dənə fikir verərsiniz. Mən hesab fərasətimə bələdsiz. Deməli, bu suallar getdi. Modellərdə maşallah bir xeyli sual var. Sonra burada birinci sual. Dördüncü qrupda artıq. Mangan X, S, Y. Plus O2. Mangan O2. Plus S, O2. Demə, bura X atsaq, bura Y atsaq. X plus Y atsaq. Bu M yanıb. M alınıb. Bu 55x plus 32y. Bu da 55x plus nə oldu bu? M-lər getsə bu buna bərabər qalacaq. Bunlar da getsə 32y 32-yə bərabər və y 1-dir. Deməli manqan x s 1. Bu nə ola bilər? Bu mənfi 2-dir. Mənfi 2 oksidləşmə dərəcə göstərir. Bu bura manqan isə müsbət 1 olmur. Manqan ən azı mənfi müsbət 2 olur. Fərz eləsək ki, bu bura 1 gəlibsə, bunun mənfi 2 qiyməti ilə. Onda deməli bu da müsbət 2-dir. Başqa bir şey olar. Məsələn, müsbət 4, müsbət 3 olsa, müsbət 3 olsa, bura 3 gəlməli idi, amma 1 gəlib. X, Y-ə biz 1 tapdıq da. Demək ki, Y, manqanın oksidləşmə dərəcəsi müsbət 2-dir. Müsbət 2-dirsə, bu da X da 1 olacaq. Demək ki, x plus y cəmidə ilə C variantı 2 olacaq. Sonra 5-ci sual. Bəli, 5-ci sual. Alüminium sulfat, alüminium 2SO4-3. Bunu ionlara ayırsaq, 3 molu tam ionlara ayrılır. Əmsalını elə 3 yazıram. 6 mol alüminium 3 müsbət yaranır. 9 mol sulfat ionu yaranır. Və baryum xlorid də 3 moldur, baryum xlorid və tam dissosiasiya eləyir. 3 mol baryum 2 müsbət, 6 mol da xlorid ionu yaranır. Sonra bunlar qarışsa, baryumla SO4-lər çökəcək. Təbii ki, sulfat ionları daha çoxdur. Sulfat tam çökməyəcək. Bəs nə qədər çöküntü, nə qədər çökmə olacaq? 3 mol baryum tam sərf olunacaq. Özü ilə 3 mol sulfatı çökdürəcək. Yəni, çökmədən əvvəl məhlulda ionların sayı 6, 9, 14, 15, 6, 3, 9, 15, 24 mol ion əvvəldə var.
və bunun 6 molu da çökür. Çökür. Azalma deyir. Azalma çökmədir də 6 bölü 24 vuruyuz. 25% yəni D variantı olacaq. Bir saniyə 1, 5 getdi. Sonra 8, 10, 12. Burada nə verib? Sink sulfid. Bax, oksigen yoxdur. Eləcə nə yazıram? Belə yazıram. Bəsk qalıqlar üzərindən yazıram. Deməli, bu 97, bu 81-dir. Bu 96, bu da 80-dir. Burada bəsk qalığın kütləsi. Deməli, bunun bəsk qalıq tam yanma deyirsə, sulfid tam bitir, məhsul qalır. Onda bu 8 qram alınanda bu N qram reaksiya giribsə, N elədi, 9.6. Deməli, bu M-dir, bunu M-M verib, N-də 9.6-dır. Artıq burada fərqlə tapa bilərəm. Fərqlə tapa bilərəm. Necə fərqlə tapacam? Baxın, burada 97-dən 81 çıxsam, 16 qram azalma var və 16 qram azalmada 1 mol sink sulfid reaksiya girir. Burada isə 9.6 qram azalmada. Buna deyəcəm x mol da. Bu M-lə işim yoxdur da. X mol deyəcəm. Deməli, baxın, x mol da 9.6 azalma, 1 mol da 16 qram azalma. 9.6-nı da 16-ya bölsəm, 16 mol deməli məhsul alınacaq. Yəni, sink sulfid sərf olunacaq. 10-cu sual. Açıq qablardan birinə 10.5 mol kalsium karbonat yanaşır. Digər qabın necə? Bəli, baxın, bu tip suallar, siz bu qaba kalsium karbid əlavə edirsinizsə, əgər oradan qaz, bir suda həll olmayan, məhulda qalmayan bir qaz varsa, qabın kütlə artımın diqqətli olması. Götürüb da, hə, 0.5 mol kalsium karbid 64, 32 qramdır, qab 32 qram artacaq, belə bir şey yoxdur. Yəni, burada asetlərin həll olmasını, heç qabda qalmasını tamamilə, belə deyək də, qəbul edəmirik. Baxın, 1 mol kalsium karbid 64 qramdır. Əgər biz bu qablardan hər hansı birini 64 qram kalsium karbid artırsaq, buradan 26 qram asetlin uçub gedəcək və qabda kütlə artımı 64 çıxı 26. Yəni, 38 qram artım olacaq. Amma yarım mol kalsium karbid alabı olunub, yəni 32 qram. Bu zaman artım 19 qram olacaq. Yəni, biz götürüb bu qablardan, məsələn, buna 10.5 mol kalsium karbid əlavə edəndə qab ağırlaşır 19 qram. Digər qabda 19 qram ağırlaşdırmalıyıq ki, tarazlıq yenidən bərpa olunsun. Burada nə əlavə olunub? Əgər burada da reaksiya nəticəsində qaz alınmayan bir maddə, nə atsan orada qalacaq? Həll olur, həll olmur, dəxli yoxdur. Qabın kütləsi istəyir, məhlulu istəmir. Olsaydı, o zaman elə 19 qram deyərdim ki, həmin maddə əlavə eləmək lazım. Amma burada kalium hidrid də təhlükədir. Necə bir təhlükə? Bu da hidrogen uçurdur. Burada da atdığın kalium hidrid qədər qab ağırlaşmır. Orada bir fərq qədər ağırlaşma olur. Baxın, kalium hidrid özü 40-dır. Buradan 40 qram kalium hidridi qaba atanda 2 qram hidrogen uçur, qab 38 qram ağırlaşır. Bəs qabın 19 qram ağırlaşması üçün neçə qram kalium hidrid atmalıyam? 20 qram. Və cavab 20 qram. B variantı olacaq. 12. Hə, deməli nə? Buradan bununla bu. Buradan hidrogen ayrılacaq. Hidrogen əgər dəmir çox istə reduksiya eləyəcək. Su, yəni onu hesablamaq lazımdır. Kalsium H2 plus H2. Kalsium hidroksidlə sərbəst hidrogen alınır. Bura 2, bura 2. Bu N-in olanda suya görə hesablama aparsa, 2 mol sudan 2 mol hidrogen arsa, N-dən də N alınacaq. Deməli, burada N mol hidrogen gəlir dəmir çoksidin üzərinə. Görək, bu N mol hidrogen reaksiya girsə, neçə mol su çıxar da? Birin birə də N moldan N mol su çıxar, bu da X verib. Deməli, X elə N-ə bərabərdir, A variant. Var bir dənə silək. 12 getdi. Sonra 10 da gedib, 19, 21, 26. Mürəkkəb efirin 50 qram 20% natrium AH. 50 qram 20% nə deməkdir? 10 qram natrium AH. 10 qram natrium AH. Məhulu ilə tam reaksiyasından molekulun 2 pirabitə olan alfatik birəsi karbon tursun 27 qram duz alınmışdır. 2 pirabitəsi olan. Hə, baxın, əgər
Karbon turşunun təkcə bir piravidə varsa, biz onu SOH-da qəbul edirik. Deyirik ki, bu doymuş bir əsaslı karbon turşusu. Əgər 2 pi varsa, demək 2-ci pi bu radikalda olmalıdır. 2-ci pi-ni də biz orada təsəvvür eləmək üçün, yaratmaq üçün hidrogendən 2 azalma olmalıdır. Deməli, bizdən danışdığı o turşunun ümumi formulu bu olacaq. Və bunu da natrium duzundan söhbət gedir. Hə, indi məsələ nədir? 10 qram natrium OH bu duza neçə qram natrium verər? Bax, bunu tapmaq lazımdır. 40 qram natrium OH-ın içində 23 qram natrium var. Bəs 10 qram natrium OH-ın içində neçə qram natrium var? 23/4. Deməli, bu duzun içində 5,75 qram natrium var. Duzun da bütün kütləsi 27 qramdır. Elə belə də hesablaya bilərəm, baxın. 27 qram duzun içində, ya da ki, çıxma ilə də eləyə bilərəm, da yazdım. 27 qram duzun içində 5,75 qram natrium var. Bunun bütün kütləsi 14N plus 44, 44 plus 23 çıx 1. 14N plus 66-nın içində isə 23 qram natrium var. İndi bunu hesablayacağım. 23 vur 27 böl 66, yox 66 yox. 5,75 çıx 66 böl 14. N 3-dür. Məndən nə istəyir? Turşu molekulunda neçə karbon atomu var? N-i biz 3 tapdıq. Burada da bir karbon var. Burada diqqətli olun. Həmişə bu formulu yazanda buradakı karbonu bəzən yaddan çıxarırlar. Ümumilikdə 4 karbon var deməli turşuda. Sizcə cavab budur. 4. B variantı. 21-26. Polietilen. Yəni C2H4N yanır. Hə, bu 2N CO2 verər mənə. 2N də su verər. 3N də oksigen sərf olunur. Bu M qram yanıb. M qram bu alınıb. M plus. Ay maşallah. Bu qədər. Bu 88N. Bu da 36N. Fərqlə baxacam. 88N-dən 36N çıxanda çıx 36. Bu elir 52. Buradan da N plus 2600-də M-i çıxsam 2026000 daha doğrusu. Neçin? Oksigen mol miqdarını istəyir. 52N fərqdə 3N mol oksigen sərf olunur. 26000-də X. Deməli, nə eləyəcək? N-lər təbii ki, getdilər. 26, 3 dənə 0 vurulsun 3, bölünsün 52. Bu da elir 1500. A variantı. Və 26-cı sual var burada. 54 qram su üzərində neçə qram SO2 olmalıdır ki, 30%-li oleum alınsın. Bəli, oleum məsələləri mən izah videosu çəkmişəm, müəyyən məsələlərdə izah eləmişəm. Bu oleum məsələlərin ən asanlarındandır. Kimə ki, oleum məsələləri atılmayıb yazsın, video izahı atarıq. YouTube-da da açıq şəkildə paylaşmışam, istifadə edə bilərsiniz. 54 qram su üzərində neçə qram SO3 plus su H2SO4. Aha, burada həmişə yadda saxlayın ki, oleum məsələndə su tam sərf olunandır. 54 qram su ilə neçə qram SO3 reaksiya girir və neçə qram sulfat alınır, bunu ayrı-ayrıq da tapmalısın. 18 ilə 80, 98, 3 dəfə çox 240 qram və 294 qram.